videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Sabaha gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin Oxu24.com-a verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacaq. Arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə çiskinli yağış yağacağı ehtimalı var. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 3-5 dərəcə isti, gündüz 7-9 dərəcə isti, Bakıda gecə 3-5 dərəcə isti, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 768 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Martın 15-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Arabir duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti, yüksək dağlıq ərazilərdə 10-12 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti olacaq. Bakının Qaradağ rayonunda 9 mərtəbəli yaşayış binasının zirzəmisinə yığılan plastmas və taxtadan ibarət taralar 20 kvadrat metr sahədə yanıb. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılan videobloger Ata Abdullayev barəsində həbs qərarı verilib. Qafqaz İnfonun verdiyi xəbərə görə dünən axşam saatlarında DTX-nin istintaq orqanının vəsatəti əsasında prokuror məhkəməyə təqdimat verərək Abdullayevin 4 ay müddətinə həbs edilməsini istəyib. Səbail rayon məhkəməsinin hakimi Mədinə Bağırova istintaqın təqdimatını təmin edərək Ata Abdullayev barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçib. Məhkəmə prosesində çıxış üçün söz verilərkən bloger Abdullayev zalda diz çöküb yalvararaq hakiminin onu bağışlamasını xahiş edib. Ata Abdullayev Cinayət Məcəlləsinin 182.2.2-ci maddələri ilə ittiham edilir. İlkin məlumata görə Abdullayev 6 vətəndaşı şantaj edərək onlardan pul alıb. Bu barədə Oxu24.com Gənc Tamaşaçılar Teatrından məlumat verilib. Bildirilib ki, xalq artistinin nəvəsi Emil Əsədov Ukraynada təhsil alırmış. Gənc Tamaşaçılar Teatrının rəhbərliyi və bütün kollektiv adından dərin üzünlə başsağlığı verib. Xatırladaq ki, ötən ilin oktyabr ayında Vaqif Əsədovun oğlu Oktay Əsədov da dünyasını dəyişmişdir. Lənkəran rayonunda bədbəxt hadisə baş verib. Report xəbər verir ki, rayonun Günəhir kənd sakini 1992-ci il təvəllüdlü Fətullayev Faiqin cansız bədəni həyətlərindəki su quyusunda aşkar edilib. Ailə üzvləri bildirib ki, Fətullayev dünən axşam evə gəlməyib və onun Bakıya getdiyi güman olunub. Lakin bugün onun meyit həyətlərindəki su quyusunda tapılıb. Meyit aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılıb. Sumqayıt şəhərində Dənizkənarı bulvarda bir nəfər vətəndaş intihara cəhd edib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, dərhal Əraziyyə Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin müvafiq xilasetmə qüvvələri cəlb olunub. Dalğıc xilasetmə qrupunun ciddi səyləri nəticəsində vətəndaşın son anda suya atılmasının və intihara cəhdinin qarşısı alınıb. Azərbaycan Respublikasında koronavirus infeksiyasının 603 yeni yoluxma faktı qeydə alınıb, 234 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 240.295 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 230.960 nəfər müalicə olunaraq sağalıb, 3.282 nəfər vəfat edib, aktiv xəstə sayı 6.053 nəfərdir. Ölkədə son sutka ərzində 8.945, hazırki dövrədə isə 2.710.126 test aparılıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.